وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا ونبينا محمد وعلى آله وأصحابه أجمعين وبعد. رمضان ayının başlanmasına artık bir ay kalır tekriben. Ve bu ayda, yani bu bir ayda yine de hazırlaşmak lazımdır. Bizim seleflerimiz 6 ay kabağdan, sahabelerimiz 6 ay kabağcıdan hazırlaşardı Ramazan ayına, bu mübarek Ramazan ayına. Ve onlar onu gözleyerdiler sabırsızlığıyla ve Ramazan'dan çıkandan sonra da, yani orucu tutup kurtarandan sonra da, yani onun təsirinde kalardılar. Ve hem de esas onu koruyup saklayardılar ki oruclarına halal gelmesin. Oruclarına nədir xəlal gəlməsin. Çalışırlar ki, yəni o boyda əziyyət çəkirsən, o boyda məsələn, oruclar, oruc tutursan, ac qalırsan, zəhmət çəkirsən də və istəməzsən ki, onları günahlarla, yəni heç edəyəsən, heçə çıxardasın. Və ona görə də inşallah biz də çalışmalıyıq ki, özümüzü düzəldək, niyyətimizi düzəldək, əməllərimizi düzəldək ki, Ramazanda çətinliyə düşməyək, həm də Ramazanı qazanıb çıxanlardan olaq. Və bu mübarək ayda xeyir çoxdur. Ən birincisi, bu ayda haqqı batildən ayıran, Rəbbimizin kəlamı, qiyamət gününə kimi qorunub saxlanan kitab, Quran-ı Kərim bu ayda Qədir gecəsində, Ramazan ayında Qədir gecəsində nazil olurdu. Və bu ayda xeyirli günlər də çoxdur. Xeyirli, faydalı günlər də çoxdur ki, Qədir gecəsidir və o min aydan xeyirlidir və ruzilər, qədərlər haqqında orada hökm olunur və çalışmaq lazımdır ki, sənin üçün yaxşı olsun həmin gecə və orucu tutmalısan imanla, Allahdan umaraq ki, sənin günahların bağışlansın. Nə cür ki, Rasulullah sallallahu aleyhi və səlləm buyurur ki, kim Ramazan ayının orucun imanla, Allahdan ümidini üzməyərək, Allahdan istəyərək tutarsa, onun keçmişdə etdiyi günahlar nədir bağışlanan. Və ona görə də bu ayda çalışmaq lazımdır ki, qazanasan. Və ən əsas məsələlərdən birisi də bu Allah Taalanın rəhmət, mərhəmət qapısıdır möminlər üçün. Ki, baxın, bu ayda əlbəttə ki, şeytan zəncirlənir. Nə üçün? Möminlər üçün rahat olsun, xeyir işlər görmək üçün. Ki, olaraq rəhmət qapısını açır Allah Taala ki, savab çox qazansın. Və cəhənnəmin qapıları bağlanır, cənnətin qapıları açılır ki, əməlləri qəbul olması üçün. Yəni, bu xüsusən xüsusi bir aydır ki, yəni Allah Taalanın mərhəmətidir ki, yəni insan fikir vermişsiniz, Ramazan ayı gələndə görürsünüz də çox adamlar da oruç tutur. Hatta məsələn, dindar olmasa belə də Allah hidayət versin birincisi. Və dindar olmasa da görürsən ki, Ramazanda oruç tutur. Ramazanda oruç tutur, nə üçün? Çünki artıq Allah Subhanahu Taala rahatlaşdırıb, yüngülləşdirib şeytan zəncirlərini baxır. Və ona görə də nədir? Allah Taala rahatlaşdırır müsəlmanlar üçün və mərhəmət ayıdır. Əlbəttə ki, Allaha yaxınlaşmaq lazımdır və Allah Taala bizi Allaha ibadət etmək üçün yaratıldı. Və bu da ibadətin növlərindəndir və ibadətdir. İslamın 5 şərtindən biridir. Bilirsiniz ki, İslamın 5 şərti var. Ən birincisi kəlmə-i şəhadətdir. Şəhadət gətirməsən, o birçilərin heç bir faydası yoxdur. Yəni, Allaha iman gətirməlisən ki, Allah Taalanın təkliyini qəbul eləməlisən, Allah Taalaya iman gətirməlisən və bu hələ özü çox şey deyir ki, mən şəhadət verirəm ki, Allahdan başqa ibadətə layiq olan bir məbud yoxdur. Hansısa ağac, hansısa bir daş, hansısa bir qəbir, bəzi yerlərə gitsinəm, inək, sam, nə bilim, heykəllər yoxdur. Yalnız və yalnız var, onlar var, rüzü, amma haqqı olan yoxdur. Yəni, o onun kimi heç vaxt ola bilməz. Və insanlar yəni özlərindən bütlər düzəldib, özlərindən ilahlar düzəldib, ibadət edirlər. Var. Amma haqqı olan nədir? Sən bunu təsdiq edəməlisən.
Ve sonra şahadet veririm ki, Muhammed onun nədir? Qulu ve elçisidir. Yani bütün emirleri Allah tarafından gönderilen emirleri hamısının bize çatdırıbdı. Dəqiqliyle çatdırıbdı bize. Ve ona göre de biz çalışmalıyıq ki, yani bu işi ibadetlerine ya emelliye. Şahadetten sonra gelir namaz, en faziletli emellerdendir. Ondan sonra gelir zekat, varlılardan alınıb, kasıbların haqqıdır. Ve ondan sonra gelir Ramazan ayı bir ay oruç tutma ve ondan sonra gelir imkanı olanlar için həcc ziyarətinə getmek. Gördüyünüz kimi İslam'ın 5 rükunundan birisidir. Eğer bir şeyin rükunu varsa ve həmin rükunlardan birisi olmazsa, yani o özəli olmazsa deməli həmin o bina dikilərsə məsələn bir şeyin üzərində o rükunlardan birisi yoxdursa deməli o zayıfdır əlbəttə ki yani dağılma ihtimalı çoxdur. Və həmçində ibadətlərdə. Ona görə də yani bu əsas Ramazan ayda yani bizim dinimizin əsaslarındandır. Çünki insan burada həm məsələn oruç tutursan deməli bədəninlə həm dillə niyyət edirsən, Quran oxuyursan və həm də Allaha dua edirsən. Yəni burada nədir? Allah Subhanahu taalaya yaxınlaşırsan. Ona görə də bu mübarək ayda çalışmalıyıq ki, bunu biz qazanaq. Yəni ki, biz bunu Allah Taala'nın verdiği bir, bu fürsəti biz qədrin bilməliyik və onu dəyərləndirməliyik. Yoxsa əks təqdirdə bu bizdən alınar, necə ki bizdən qabaqkilərdə alınmışdı, o rəhmətdən uzaqlaşmışdılar. Və əlbəttə ki, o bəla nəyə görə gəlmişdi? İnsanlar Allah Subhanahu Taala'nın əmrini tərk edəndə, Allah Taala'dan uzaqlaşanda Allah Taala onlara nə edir? Xeyir qapılarını bağlayır. Deməli, xeyir qapıları açılıbsa, sən o xeyir qapılarından istifadə eləməlisən. Necə ki, sələflərimizdən birisi gözəl bir söz deyir. Deyir, əgər sən Allah sənə dua eləməyi müəssər edibsə, onda deyir, istifadə elə, ya ibadət eləmək, ya hansısa bir xeyir əməli. Məsələn, sənə qapı açıbsa Allah bunları eləməyi, Allah sənə qapı açıbsa, deməli, ondan fürsət bağlanmamışa kimi istifadə elə. Yəni, Allah sənə rəhmət qapısı açıb ki, sənə kimi rahatlaşdırıb, həvəsləndirib səni. Və onun sən öz günahlarınla, öz haramlarınla neynəmə bağlama. Və həmçinin bu ayda təravih namazları var. Və sünnədə gəlib ki, təravih namazları 11-13 rükətdir. 2-2 qılırsan, 2 rükət, 2 rükət. Sonra bitir namazı 2, sonra 1, bu cür qılırsan. Və onu əlbəttə ki, məsciddə qılırsan, yəni onun yeri məsciddədir əsas. Yəni imamla bir yerdə qılırsan. Kim imamla bir yerdə qılar, dağılışarlarsa səhərə kimi ibadət etmiş kimidir. Yəni, böyük savabı var və Allah s.ə.q. razı qalar bu əməlləri eləyənlərdən və ondan sonra fitrə zəkatı var. Burada yoxsullara əl tutursan, onlara sevindirirsən. Bayram namazı var, müsəlmanlar cəm olurlar və gördüyümüz kimi hələ bu hər bir şeydə Allah s.ə.q. bizə əmr edir ki, Allahın ipindən hamlıqla bəlk tutun, yəni birləşin, yapışın bir ipindən, yəni Quran-ı Kerimdən ətrafında toplanın. Bizə heç bir ayət, heç bir hədis dağılmağı göstərmir. Və gördüyümüz kimi həcc ziyarətində də dedik ki, müsəlmanlar yığılışır bayramda və həmçini Allah Subhanahu taala bizi Ramazan ayında da təravih namazlarında və bayram namazında nə eləyir? Bir yerdə cəm eləyir. Allah taala bu Allah taalanın bizə olan rəhmətidir. Və əlbəttə ki, biz cəm olmalıyıq, birləşməliyik, bütün müsəlmanlar hamısı. Və xüsusən də qeyd edirəm ki, bu Ramazan ayı gələndə həmişə müxaliflər də görürsən ki, yücərib çıxırlar, baş qaldırırlar, orada müəyyən fitnələr salırlar və müsəlmanlar arasında çaşqınlıq, müsəlmanlar arasında parçalanmalar yaradırlar. Baxmayaraq ki, onların gözəl danışığı var, baxmayaraq ki, onlar iftirayla deyirlər, cəmaatı görmüş başqaları parçalayır, bizə deyirlər, amma cəmaatı parçalayan özləridir, ixtilaf salan özləridir. Və biz bu cür adamlara uymamalıyıq, bunlardan uzaq durmalıyıq. Və onu deyirdim ki, mütləq də lazımdır ki, bu bizi göstərir ki, bir yerdə cəmaat olmalıyıq. Və cəmaat da nədir? Cəmaat heç vaxt ola bilməz ki, əmir olmasa, başçı olmasa, mümkün deyil cəmaat olmaq. Və onun üçün də biz həmişə
Və bizim dinimiz bunu əmr edir və biz də bunu həmişə demişik ki, dövlət başçısının, hakimin ətrafında sıx birləşməliyik və o birləşmə nədir, bizi göstərdi ki, bizim Qarabağ döyüşümüzdə göstərdi ki, birliyi bizi xeyrə çatdırdı və ona görə də bu birliyi həmişə qoruyub saxlamaq lazımdır və hakimin ətrafında birləşməsə o, heç vaxt cəmaat olmayacaq, yəni onsuz mümkün olan şeydir və Rəsulullah sallallahu aleyhi və səlləm buyurur ki, kim mənə itaət eləyərsə, Allaha itaət eləmiş kimidir. Kim mənə asi olarsa, Allaha asi olmuş kimidir. Və kim əmri asi olarsa, mənə asi olmuş kimidir. Və ona görə də əmrə də asi olmaq olmaz, ona qarşı çıxmaq olmaz. Xüsusən də bu mübarək Ramazan ayında çalışmalıyıq ki, bu cür şərlərdən, fitnələrdən də özümüzü qoruyub saxlayaq. Əlhamdülillah, haqq özü görsənib və haqq özü yəni, üzrədir. Onu bu qədər bunu qulaq asanlar, müsəlmanlar, yəni yəqin ki, faydalananlar həm özüm üçün, həm də onlar üçün faydalı olsun. Allah Subhanahu taala bizi Ramazana çatdırsın. Allah taala bizə xeyir qatları açsın. Ölkəmizi əmnaman içərisində eləsin. Və Qarabağ müharibəsində dünyasını dəyişən şəhidlərimizə Allahdan rəhmət istəyirəm. Qazilərimizə Allahdan şəfa diləyirəm. İtkin düşmüşləri tezliklə evlərinə çatmasın üçün Allahdan dua eləyirəm ki, onları öz evlərinə çatdırsın və Allahdan şəhid valideynlərinə səbir diləyirəm və Allah Taala'dan istəyirəm ki, Allah Taala onlara qiyamət günündə şəhidlik rütbəsini versin. Allah Taala eşidən, bilən, görən duaları qəbul eləyəndir və bizi sağ-salamat mübarək Ramazana çatdırsın və Ramazan ayını da qazananlardan eləsin. Vəssalamu aleykum və rəhmətullah.